Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin dekabrın 12-sində Azərbaycan Prezidenti İlham Əliyevə zəng edib. Qafqaz Info xəbər verir ki, telefon söhbəti zamanı Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 2020-ci il 10 noyabr, 2021-ci il 11 yanvar və 26 noyabr həmçinin bu il 31 oktyabr tarixli razılaşmaların reallaşdırılmasının bəzi praktiki aspektleri, o cümleden Cənubi Qafqazda iqtisadi ve logistik əlaqələrin bərpası planları müzakirə edilib. Dövlət başçıları gələcək təmaslar barədə də fikir mübadiləsi aparıblar.